Selamlar. Yeni bir videoma hoş geldiniz. Yine de rayondayım, Neftçala'dayım, kendimizdeyim. Bu defa Emin'le birlikte gelmişim. Çünkü videolar çekirik ve bütün videoların backstage'ini bu videoya elave edeceğim. İzleyin, like edin ve kanala abone olun. Gittik. Gel. Bebe. Demek sama var sayılı beleysen bir sene. Ne sabah var. Anca cici bebeğinin bananlı özde. Hem de ki laf öyle Bakı'da yaşasam. Benim Bakı'da yaşadım, evlendim. Ben de bilirim ki anam bizden yaşamayacak. Benden yoldaşım ayrı kalacak anamla. Bizde beledir. Bizim ailemizin kanunu beledir. Gelinle ana bir mətbəxi bölməməlidir. Fikrim odur ki, valideyn uşaq istəyirsə alayanda, uşaqdan heç nə gözləməməlidir. Sən uşağı buraxmalısan. Sən ana üçün əsas uşağın xoşbəxtliyidir. Qulluqsuz, axsız. İndi sən görünür. Bu çox qəşəng qoq. Evizə baxın. Ye Aynur. Sen çok. Ya kaçı loşku. Ay ya sabah buldum. Ne lübü çistit. Ama burada gezeldi. Burada şey yoktu. Çobanlar da tarihlerden. Yok ya bura. Nömre görünme. Yuh. Конечно, и да, вот это. Gerçekten neyleme lazımdı. Gedeyim. Bir de Ron böğürden gelirdi, böyle çekirdi. Sonra birden ağada değdi. Dıp dıp atoynur. Elədi. Dıp dıp atoynur. Dıp dıp atoynur. Deməli, nənə gildəydi. Nənəmin paltarından xoşu gəldi Aynur. Keç də gün tərəfi keç. Nənə də verdi ki, get geyin. Şirin kənd qızlarına oxşuyur, buna bax. Mən də pijama ilə gedirəm. Gəlmişik Şəmsə burada vlog çəkməyə. Şəms burada çəmənlikdə yatacaq. Buradan eşidirsən məni? Hə. Maşının halına bax. Qapıları bağlayın. Toz olacak. Pendereler de. Girerim. Çok yakın olacak. Her şeyle. Ben eliyim. Çıkardı tüklerini. Kabır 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 kabır. Kabır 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 kabır. Kabır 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 kabır. Kabır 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 kabır. Ela. Fehle baba. Da xəbərləri yoxdur ki, Şəms nar dərib satır. Hamı elə bilir aktrisadır. Bazara çıxsam belə elə biləcəklər ki, serial çəkməyə gəlmişsən. Ya da ya belə yer. Oturulur orada. Yen altında. Məndə yox. Mən o sox sıxanlar var ya. Dönmək olmaz. Olmur, ev yox. Hə, sən düşməyəcəksən. Biraz da yuxarı qaldır. At. Nənə gilin cücələrinin evi. Bu da yenə bağımız. Biz
xınaya qatıb istifadə eləmək olurmuş. Daha tünd almaq üçün. Çəkirəm ha. Dəmləyirsən qəşəng. Aha. Onu saça yuya da bilərsən. Kaska kimi qoya da bilərsən. Kaskaya qata bilərsən, xınaya qata bilərsən. Deməli bu belə olurmuş. Bu bunun içindən. Amma Allah. Nə qəşəng. Qoz. İndi bağdan meyvə yığırıq ki, gedəndə aparaq. Nara baxın. Hə, quşlar yeyiblər deyəsən bunları. Meyvələr artıq hamısı yetişib demək olar. Keçən dəfə gələndə çox meyvə yetişməmişdi. Düş! Örtgen. Bu da kür. Bu da nənəm. Ayıram para yura. Hı-hı. Su pişirir. Mürəbbə? Bir banka verin parça. Mürəbbə yox. O bayaq yediyimiz. O indi kalan var ki, onu alalım. Yer kimi, yemişiz. Yer bütün heyvat. Sübut eləyəcək ki, həqiqətən sən dərmisən. Dər onu. Və belə bloqumuzun sonuna gəldik, çatdıq. Kanala abunə olun, like edin və bizi izləməyi unutmayın. Emil. Kanala abunə olun, izləyin və like atın. Bay bay. Elə bilir azdırmağa gedir, qorxar. Bir bu qalmışdı, özümüzlə it də aparırıq. Hay Allah, o ilə oturacaq elə orada. Bu da rayondan apardığımız şeylə. Qarpuz, yumurta, yumurta, süt, pendir, heyvanlar, armud.